Bakıda yol nəqliyyat hadisəsi baş verib. Hadisənin görüntüləri sosial şəbəkələrdə yayılıb. Belə ki, Qaraçuxur qəsəbəsində yolu velosipedlə keçmək istəyən uşağı maşın vurub. Hadisənin təsirindən az yaşlı qorxub, babası isə onu sakitləşdirmək üçün qucaqlayıb. Bu zaman sürücü maşından düşüb və uşağın babası ilə mübahisə edib. Daha sonra isə onu yumruqlayıb. Kanal 13 sözü gedən görüntüləri təqdim edir.